Salam dostlar, hoş gördük hər birinizi. Bugün ustalarımız var. Ustalarımız yemeği hazırlayırıq. Kərəm dolması hazırlayıram. Kərəm dolmasını hazırlamaq üçün 700 qram dana ətidir, 1,5 kilo soğan, 1,5 stəkan yumru düyü, kələm, keşmiş, tuz istiyor. Soğanı xırda doğrayırıq, doğrayıcıdan keçiririk. Thank you.
suya tuz dökürük. Kerem suda biraz kaynadırıq. Stekin yarım su tökürəm. Üzəri üçün sos qayırıq. Kərəyağı götürürəm. Üzərinə yarım çay qaşığı sarı kök. Bir çay qaşığı tomat. Ocağa qoyuruq, üzərinə bir stəkan qaynar su. Salfet de getirmiş. Allah olsun, yerim tutar. Sana dalabarlara evin oğlan bilmez sana. Kalkık kaç, niye ye, töyü alıp gel, yeme ye. Sen yemeği taşıp koymazsın. Ben toy gelir, he alasın. Ha. Başbırak da olsun ben. Yoksa ben toy ver. Gel gel yaxşı yaxın yetirə bilərik. Tək çək görəsən yəni qədəm yaxın qədəm. Bəlkə bir maşallah indi ki. Hayır, ona sağ ol. Gel. Şey bu qaç var. Ha. Ha bina şey atlama qabiliyyətli ayran. Tamam, şükür.